Hah, mən balam. Bugün dərslərin necə keçdi? Baba, sən demişdin 5 alsan. Məni... Halkana götür içəri şəhir. İçəri şəhir. Başa düşmədim. Baba, mən biləm o nə deyir. O, sən şəhərə getmək istəyir. You can go by metro. Metro is also called içəri şəhər. Metro? Yes. By metro? Yes, yes. Thank you. Getdik. Bərək. Gördün baba? Öbürünü boş çək. Əlbəttə baba. Müasir məktəb kurikulumları övladınızda xarici dildə ünsiyyət bacarıqları formalaşdırır. Azərbaycan Respublikası Təhsil Nazirliyi.